Fox News'in müxbiri bildirib ki, Fransa'dan Rusya'dan olan çoxsaylı mənbələr həmçinin New York Times'in müstəqil jurnalistleri qətiyyətlə iddia edirlər ki, Türkiyə tərəfindən toplanmış və gətirilmiş yüzlərlə Suriyalı silahlı Sin müharibədə döyüşür. İlham Əliyev buna münasibət bildirərək bu fey xəbərdir. Mən təəssüf edirəm ki, Rusiya və Fransa yeri gəlmişkən açıq şəkildə buna münasibət bildirən yeganə ölkələr belə məsuliyyətsiz bəyanatlar verdilər. Mən sübutlar, dəlillər tələb etdim və hələ də tələb edirəm. Müharibə 20 gündən çoxdur ki, yenidən başlayıb. İndiyənə dək nə Rusiya, nə Fransa tərəfindən bizə heç bir dəlil və ya sübut təqdim olunmayıb.